Ve Türkiye'nin paytaxtı Ankara'da bugün geçirilen AK Parti'nin 7. qurultay başa çatdı ile az önce açıklandı ki bu defa da yani yeniden bu partiye sədir postuna Türkiye'nin prezidenti Recep Tayyip Erdoğan seçilip ve bugün geçirilen qurultayda Türkiye prezidenti 1428 ses alarak bu posta sahip olup ve bundan başka o da açıklandı ki Ədalət və İnkişaf Partiyasının vice prezidenti postuna Binəli Yıldırım təyin olub və bundan başqa Numan Qurtuluş da həmin bu posta yələnib. Yəni bundan sonra AKP, yəni Ədalət və İnkişaf Partiyasının vice prezidentləri Binəli Yıldırım və Numan Qurtuluş olacaq və qeyd edim ki bugün səhər saatlarından başladı Ədalət və İnkişaf Partiyasının 7. qurultayı. Bir çox məsələlər müzakirə edildi. Eyni zamanda Türkiye Prezidenti Türkiye'nin 2023 hədəfini açıqlamış oldu və bildirdi ki, Türkiye'nin 2023 hədəfi 21-ci əsrdə və ondan sonraki dövrdə güclü Türkiye olmaqdır və bundan başqa Recep Tayyip Erdoğan dedi ki, Türkiye bugünə qədər etdiyi kimi bundan sonra da bölgədə qonşu dövlətlərə yardım etməkdə heç vaxt çəkinməyəcək və yardımlarını bundan sonra əsirgəməyəcək. Türkiyədə hazırda ümumilikdə gündəmdə olan məsələlərdən biri də yeni konstitusiyanın tərtib edilməsidir ki, Türkiyə Prezidenti bununla da bağlı danışdı və dedi ki, yeni bir konstitusiyanı müzakirə etmək həm öz tariximizin, həm də inkişaf edən və dəyişən dünya şərtlərinin qaçılmaz zərurətidir. Prezident Recep Tayyip Erdoğan onu da bildirdi ki, yeni konstitusiya təbii ki, xalqın müzakirəsinə də açıq olacaq və Recep Tayyip Erdoğan qurultayda Qarabağ məsələsinə də toxundu və bildirdi ki, Türkiyə bundan sonra da qardaş Azərbaycanın yanında olmağa davam edəcək. Realsizini izləməkdə davam edin.